Müasir üsullar xanımlara hamiləlikdə cinsiyyət təyin edilməsi imkanı yaradır. Bəs bu nə qədər özünü doğruldur? Mövzu ilə bağlı Səhiyyə televiziyasının qonağı olan ginekoloq Aytən Abdullayeva fikir bildirib. Xanımlar çox suallar verirlər ki, doktor, uşağın cinsiyyətini təyin edirsinizmi? Bunun üçün hesablama aparırsınızmı? Lakin demək istəyirəm ki, əziz xanımlar, uşağın cinsiyyətini təyin etmək üçün hesablama üsullarının heç bir elmi əsası yoxdur. Bəs elmi əsası olan hər hansı bir üsullar varmı? Bəli, bu üsullar var. Belə ki, elmi əsası olan üsullar uşaqlıq yolunun düzgün təmiz saxlanması, turş mühitin qadınlarda aradan götürülməsi, eləcə də ovulyasiya vaxtı əlaqənin olması daha öncə deyil, sırf ovulyasiya vaxtı olmasıdır. Çünki kişi xromosomlarını daşıyan spermatozoidlər daha yüngül və daha hərəkətlidirlər, lakin qısa müddət ərzində məhv ola bilirlər, müqamətləri zəifdir. Ona görə də bunlara diqqət edilməsi oğlan övladının, oğlan cinsli övladının dünyaya gəlməsi üçün əsas faktorlardan biridir. D vitamini insan orqanizminə günəş şüaları və yaxud da onun sayəsində yetişən məhsulların köməyi ilə daxil olur. Aytən Abdullayeva D vitamininin qəbul edilməsi ilə bağlı yeni dünya standartlarından da bəhs edib. D vitamininin dozası haqqında həmişə tədqiqatlar aparılıb və D vitamininin dozası hiperdoz olar deyə bu da bir sıra əlamətlərlə müşahidə olunur. Ona görə də 600 təsir vahidi təyin olunub. Lakin D vitamininin artıq elmi tədqiqatların nəticəsinə əsasən, Amerika Birləşmiş Ştatlarında aparmış son tədqiqatların nəticəsinə əsasən, D vitamininin gündəlik dozunun 2000 təsir vahidinə qədər qaldırılması məsləhət görülür və buna artıq D vitamini dozu 2000 təsir vahidi olaraq qəbul olunur. Vitaminlərin mütənasib qəbul edilməsi həmçinin hamilə qadınların orqanizm fəaliyyətini yaxşılaşdıran amildir deyə ginekoloq fikrini tamamlayıb.